mehmanxanalarla bağlı yeni cərmələr müəyyən edilib. Qərar 2022-ci il yanvarın 1-dən qüvvəyə minən turizm haqqında qanunda öz əksini tapıb. Belə ki, turizm haqqında Azərbaycan Respublikası qanununun 9.1-ci maddəsinə uyğun olaraq mehmanxanalar ulduz kateqoriyası müəyyənləşdirmədən fəaliyyət göstərməsinə görə 2000 manatdan 5000 manata dək cərmə edilə bilər. Yerləşmə müəssisələrinə 6 ay ərzində fəaliyyətə başlayandan icazə verilir ki, ulduz kateqoriya sisteminə qatılsınlar. Yəni bu müddət ərzində onlar hazırlıq işlərini görə bilərlər, müraciətlərini edə bilərlər. Mən düşünürəm ki, bu kifayətdir. Biz çoxdan ümumiyyətlə gözləyirdik ki, bu proses hardasa icbari xarakter daşıyacaq. Yəni bugün gəlmələrin tətbiq olması onu göstərir ki, bu artıq icbari bir prosesdir. Digər dəyişikliyə əsasən turizm haqqında Azərbaycan Respublikası qanununun 13.2, 13.4-cü maddələrinin tələbləri bozularaq turizm reyestrinə daxil edilməli olan məlumatların daxil edilmədiyi halda və ya vaxtında daxil edilmədiyində eyni zamanda həmin məlumatlar yenilənmədikdə 300 manat məbləğində cərimə olunacaq. Yeni qanun layihəsi Azərbaycanda turizmin dayanıqlı inkişafına əsaslanır və bu təbii ki, həm xidmət sahələrində, otellərdə, turizm firmaları daxil olmaqla xidmətin keyfiyyətinin daha da yaxşılaşdırılmasına yönəlik bir addımdır və otellərdə ulduz sertifikatının verilməsi prosesi artıq başlanmışdır və əvvəllər hər kəs özünə bir ürək istədiyi kimi ulduz təqdim edirdi və bu da servisin aşağı olduğu halda yüksək servis göstərə bilmədiyi halda ulduzu yüksək göstərən otellər var. Bizdə də 5 ulduzlu şərtlərə uyğun olaraq həm spa, siqar bar, restoranımız müəyyən saat limitində fəaliyyət göstərir. Təbii ki, pandemi şərtlərinə uyğun olaraq hardasa saat 12-dən sonra restoranımız da bağlanır. Bu qərar digər otellər arasında təbii ki, rəqabətə gətirib çıxaracaq. Hər bir otel çalışacaq ki, özünün ulduzlarını yüksəltsin və buna görə də həm müştəri məmnuniyyəti, həm stafın məmnuniyyəti, hər bir şey önə çəkilir təbii ki. Tətbiq olunan yeni qaydalara əsasən yerləşmə vasitələrində yerləşmə xidmətindən istifadə edən şəxslərin elektron qeydiyyatının aparılmasına görə 200 manat məbləğində cərimə tətbiq olunacaq. Belura Mikayəli, Sədrəddin Həmzəyev, Telesəhər.